Son günlərdə Kamil Zeynallı Azərbaycanlıların qəhrəmanına çevrilib. Bu barədə jurnalist Əli Mirzəyev Respublika Xəbərləri.com saytına verdiyi məlumatda bildirib. Jurnalist daha sonra sözlərini əlavə edərək Kamil Zeynallının nümunəvi addım atdığını qeyd edib. Öz hesabına həyata keçirdiyi yardımlarla yüzlərlə ailələrə kömək olan Kamil bəyin bu addımı Azərbaycan xalqı tərəfindən heç vaxt unudulmayacaq. Daha sonra öz yardımsevərliyi ilə tanınan Tariq Əliyev də bu çətin gündə yüzlərlə ailələrə yardım göstərdi. Öz həyatını təhlükəyə ataraq yüzlərlə kömək gözləyən ailələrin köməyinə qaçan prodüserin bu addımı yüz minlərlə insanların duyğulanmasına səbəb olur. Səsləndirdi İsmailova Nəzrin.